Hər birinizi salamlayıram. Adım Rəşad Qurbanov. Handex komandasının bir üzvüyəm. Uzun bir aradan sonra yenidən Microsoft'un rəsmi Excel Expert sertifikatı olan MOSE, yəni Microsoft Office Excel Expert sertifikatı, hansı ki MO21 nömrəli imtahana hazırlıqla bağlı suallarımızı yenidən davam elətdiririk. Qısa bir xatırlatma eləmək istəyərdim ki, baxın, hal-hazırda ekranlarda gördüyünüz kitab üzərindən gedəcəyik. Bu kitabı əldə eləmək üçün açıqlama bölməsindən link yerləşdirəcəyik. Oradan əldə eləyə bilərsiniz. Kitab Microsoft tərəfindən təqdim olunan, hansı ki, MO201 nömrəli imtahana hazırlaşmaq üçün olan bir kitabdır. Kitabda hər bir chapterın sonunda, hər bir bölmənin sonunda Excel ilə bağlı praktiki tapşırıqlar var. Məhz bu videonun məqsədi həmin praktiki tapşırıqları sizə izah eləmək, detallı formada baxmaqdır. Gəlin, vaxt itirmədən keçək dərsimizə. Demək ki, biz bu dərsimizdə artıq ikinci hissə olan Manage and Format Data bölməsinə baxacağıq. Manage and Format Data bölməsində gördüyümüz kimi olan suallar ümumi imtahan suallarının 20-25%-ini əhatə eləyir. Bu hissədə, birinci hissədə baxacağımız hissələr fill, yəni doldurmaq hissəsi ilə bağlıdır ki, bu da Excel-də mühüm əməliyyatlardan biridir. Keçdik suallarımıza. Demək belə. 2.1 adlı faylda, Excel Expert 2.1 adlı faylda bizdən tələb olunan suallar nədir? Gəlin bir-bir başlayaq onların həllinə. Demək yoldaşlar, birinci sual nədir? Birinci sual B2 xanasında bizdən tələb eləyir. Nə? Baxın, söhbət bu hissədən gedir. B2 xanasında elə bir format tətbiq eləməliyik ki, A2 xanasında olan yazılar, baxın deyir, using the title case, A2 xanasında olan şirkət adları title case formasında, B2 xanasında yazılsın. Title case nədir? Title case yalnız və yalnız sözdəki baş hərflərin böyük hərf ilə yazılmağı deməkdir. Sonra deyir ki, B3 xanasına keç və home menüsünda yerləşən flash fill-dən istifadə edərək aşağıya doğru tətbiq elə. Okey. Demək belə, birinci məsələ nədir? Mən çalışacağım gedişat əsnasında real təlim mühiti yaradaq burada. Hal-hazırda Handex-də MO201 nömrəli imtahana hazırlıq var və son 3-4 qrupumuzun nəticələri 100%-dir. Nəticələrimizlə bağlı yenə də açıqlama bölməsində bir link yerləşdirəcəyik, oradan tanış ola bilərsiniz. Və bu video gedişatında da çalışacağım ki, real bir təlim gedişat forması yaradım və bu nə deməkdir? Yəni, ən xırda detallara toxunaq, yarana biləcək xətaları, qarşımıza çıxacaq xəta tiplərində xətaları da sizə deyəcəm. Demək belə, bizdən title case tələb olunduğuna görə ilk hərfləri böyük hərflə yazmalıyıq. Ümumiyyətlə, bu təlimdə əsas məsələlərdən biri nədir bu məsələdə? Microsoft-un bizə hansı ki, bayaqları sizə göstərdiyim syllabus var. O syllabusda açıqlama bölməsində olan linkdən əldə edə bilərsiniz. Təqdim elədiyi syllabus olan mövzulardan istifadə etməliyik. Excel-in bərabərdir proper deyə bir funksiyası var. Hansı ki, funksiyanın mahiyyəti ondan ibarətdir. Ötürdüyümüz mətndə yalnız və yalnız baş hərfləri böyük hərfə çevirir. Baxın, bizdən tələb olunan budur. Amma sualın özündə zaten flash fill, onsuz da flash fill deyir və ondan da əlavə olaraq bizim burada istifadə elədiyimiz proper funksiyası imtahan silabusu arasında mövzularımızda yoxdur. Ona görə məsələ proper funksiyası vasitəsilə icra edilməyəcək. Bu sualın həll yolu necə olacaq? Növbəti məsələ nədir? Baxın, mən eyni qayda ilə buradakı yazını kiçik hərflərlə, yalnız ilk hərfi böyük hərf olmaqla beverages yazıb home menüsunda yerləşən flash fill-dən istifadə edəcəm. Baxın, fill. Flash fill deməyəmə rəğmən baxıram ki, hələ də nəticə istədiyim kimi alınmadı. Burada fərqli ad yazılıb, ancaq böyük, ilk hərflərin böyük hərfə çevirib yazmağı təqdirdə nəticələrim yanlış oldu. Bunun məqsədi, səbəbi nədir? Demək yoldaşlar, səbəb ondan ibarətdir ki, burada istifadə etdiyimiz hər bir yanlış simvol bu kimi yanlış nəticələrə gətirib çıxarır. Əgər mən diqqətlə baxsam, görürəm ki, burada məndə düz apostrof tətbiq etdiyi halda mən burada ayrı bir apostrof qoymuş oldum. Burada məqsəd nədir? Məqsəd sizlərə baxın belə deyək. Yalnız və yalnız hansı formada icra olunursa, o formada da yazmağı tövsiyə edirəm. Ona görə də gəlirəm, aşağı hissələri sildim. Həmin o ayrı apostrof hissəsini yenidən düz apostrof ilə əvəz etdikdən sonra və home menüsünda yerləşən flash fill-i yenidən icra edirik. Flash fill deyikdən sonra baxıram ki, nə oldu? Mənim sualımın cavabı olmuş oldu. Keçdik ikinci suala.
İkinci sual bizdən nə istəyir? İkinci sual deyir ki, D2 xanasında elə bir formatdan istifadə elə ki, C2 xanasında olan hissədən yalnız adları çıxartsın, gəldi yazsın və D3-ə keçərək flashfill data menüsünə yerləşən, baxın data menüsünə yerləşən flashfill əmrindən istifadə elə aşağılara tətbiq eləsin. Tamam, nə edirəm? Sadəcə gəlirəm bu hissədə. Adı yazdıq. Bilirik ki, flashfill tətbiq eləməyin bir neçə yolu var. Bunu baxın bu hissədə yerləşən home menüsündən də icra eləyə bilərik. Bunu data menüsündə yerləşən flashfill əmri vasitəsilə də icra eləyə bilərik və yaxud da qısa yol olaraq baxın orada yazılıb Ctrl Y qısa yolundan da icra eləyə bilərik. Amma sual bizdən data tabında olan flashfill-dən istifadə elə dediyinə görə ona görə də gəlib ancaq burdakı flashfill-dən istifadə edəcəyik. Növbəti sual eyni qayda ilə baxın Y2 xanasında initial name-i deyir ki, tətbiq edə yenə data tabında olan initial name hansı ki, ortada olan Z nöqtə. Və növbəti sualı da oxuyub bir dəfəlik icra eləyək. F2 xanasında isə bizə deyir ki, last name-i icra elə və yenə də F3-ə keçərək, yəni bu xanaya keçərək data tabındakı flashfill-dən istifadə eləyərək aşağıdakı xanalara tətbiq elə. Tamam. Gəlirəm bura. Z nöqtə. Bura isə last name olaraq Anders yazdım. Daxil oldum bura. Flashfill. Daxil oldum bura. Flashfill dedikdən sonra artıq sualım həll yolunu tapmış oldu. Keçdik növbəti sualımıza. Demək yoldaşlar, növbəti sual nədir? Növbəti sual H2 xanasında H2 xanasında elə bir format tətbiq etməliyik ki, C2 xanasında olan formatı buraya yazsın. Rəqəmləri daha doğrusu buraya yazsın, amma hansı formatda? Ərazi kodları, baxın deyir, include parentheses around the area code. Ərazi kodları mötərizə içərisində olmalıdır. The space after the closing parentheses. Mötərizə bağlandıqdan sonra məndə bir space boşluq olmalıdır. Sonra deyir ki, 6-cı, daha doğrusu 6-cı və 7-ci simvolların arasında bir dash, yəni bir def işarəsi olmalıdır. Tamam. Suallarımı etap-etap eləməyə çalışıram və ilkin olaraq o hissədə yazdığı məsələləri başlayıram icra eləməyə. Birinci nə etməliyəm? Birinci eləyib ərazi kodun mötərizə içərisində yazmalıyam. Və ərazi kodu da bildiyimiz kimi ilk 3 simvol olur. Bu nə deməkdir? Məsələn, bizim ölkədə +994 formasında olduğu kimi ərazi kodu bu formada olur. Mötərizə içərisində 317 yazdım. Və sualda dediyi kimi mötərizədən sonra bir space. Okay. Sonra yazdım 555. Və bizə sualda deyir ki, 6-cı və 7-ci simvolun arasında bir dash olsun. Artıq məndə 3, 1, 7 və 3 ədəd 5 yazdıqdan sonra 6 simvolun tamamlandı. Ortaya bir dash işarəsi qoyduqdan sonra 7605 yazıb enteri klikləyirəm. Bu oldu nə? Bu oldu məndə şərtdə tələb olunan, baxın bu hissədə tələb olunan format tipi. Mən formatımı tətbiq etdikdən sonra tələsmirəm. Çünki bəzən nə olur? Bəzən görürük ki, iştirakçılar dərhal bunu gələ flashfill icra eləyirlər. Əslində sual bizdən hər hansı bir menüdə olan flashfill-dən istifadə elə demir. Sual bizdən nədir? Sual bizə deyir ki, drag the fill handle from the cell. H2 xanasından H24-ə qədər bir fill handle icra eləmək lazımdır. Fill handle demək, yəni ki, funksiyamı tutub, burada yazdığımı tutub aşağıya doğru sürüşdürmək deməkdir. Sonra deyir ki, autofill options-dan istifadə edərək flashfill icra elə. Sual nəyi yoxlayır bizdən? Autofill-də olan flashfill-dən istifadə etmə bacarığımızı yoxlayır. Tamam. Gəlirəm, nə edirəm? Dediyi kimi, H2-dən H24-ə qədər fill handle dedim. Baxın, fill handle budur. Bu autofill options-dır. Baxın, bu hissədə olan hissə autofill options-dır. Kliklədim və burada olan flashfill-i icra etməklə bütün nömrələrimi sualda tələb olunan formata salmış oldum. Bu tapşırığın həlli bu formada olmuş olacaq. Demək belə, sualımızın flashfill şitində yerləşən hissəsi bu qədər. Növbəti video dərsimizdə fill series bölməsində olan suallara baxacağıq. Növbəti dərsdə görüşərik.